Salam əziz və hörmətli izləyicilər, buyurun baxın dəyərli izləyicilər, gördüyünüz yanı bala satılır, hal-hazırda 3-cü qarına 4 ayda doğub, altındakı bala dişidir, inək özü hal-hazırda 2 ay yarımlı boğazdır, buyurun baxın dəyərli izləyicilər, gün ərzində 12 litr süd verir, qiyməti 2550 manata deyilir, real alıcı olsaq qiymətdə razılaşmaq olar, yəni aşağı yerdə var. 3-cü qarına 4 ayda doğub, altındakı bala dişidir, özdə hal-hazırda 2 ay yarımlı boğazdır, qiyməti 2550 manata deyilir, aşağı yerdə var.